Səsimə elə zəlmir. Bugün Torinlə məncin ad günü geçiririk. Uşaqları gözləyirik. Bunu Tori açacaq. Ya. Qonaqlar gəlməmiş, süfrəyə hücum eləmişik. Tori açsan. Nə yiyirsən? Blinçik tatlıdır. Bəh, bəh elə. Bəh, bəh canım mənim. Qız belə olar. Qızı, qızda bilinər ki, bantik var. Nə yiyirsən? Oy, nə qəşəng, nə tatlı-tatlı yiyirsən sən? Vav, bu nə qəşəngdir. Sən nə sakitsən sən, nə ağırlı sən sən? Bu da yeməkdən çox danışır. Ye çıxaçu, ye çıxaçu, amma heç nə yemir. Beş yollar, nə istəyirsən anaşın? Salat istəyirsən? Sən nə bilirsən salat? Salat verin buna. Ayşe ilə çəkim. Sən özvə ilə aparaq indən ki, sən bugün subaysan. Oturub mənim yanımda. Okey. İki qız anası olmuşsan, İki qız anası olmuşam. Bəxtəvərçilik. Gəlin gəldiniz, çatdınız bu popkalarına. Biz Mərdəkandan gəlirik də. Bakı kəndləri. Bakı kəndləri forever. Tonki, bu özünə yer tapdı. Vso. Uşağıma yeməyini ora verəcəm, pişik kimi. Kimlər gəlib? Kimdir? Tanıdım. Alo. Görsən, momentə bax. Hamı gecikib həm bizim kimi. Problem yoxdur, biz yiyirik bir yandan. Nə yemirsən sən bir yandan? Ət yemirsən? Kimin qucunu istəyirsən, ay uşaq? Fatih bir yandan danışır. İki yəyə çıxacaq. Daha çox danışır, nəinki yiyir. O xilas olmaq istəyir, çox bicoqdur. Ora gedir. Apar məni ora. Öz istədiyini, o bicoqdur deyə. Aaa, gör kimdir? Tori. Ya, bu da bilən çox sağ ol. Bilən çox sağ ol. Çox gücündüm, çox sağ ol. Bəs maç? Bəs gəl maç eləyim. Şaşırdım, hər ana istədiyim uşaq. Hər evə qismət. Bu nə bu? Ağıllı. Ağıllı. Hə? Hanı bibilər? Gidəyə mənə göstər, görüm dostların anı. Aa? Makat evə. Ya, ya, ya. Qabı götürməyin gözün 2-2. Qoy yerinə mənə balam. Ayqqabının işin olmasın. Deyək, bir şey ev başmağı giymişsən, qəşən giymişsən. Hə, yubqanı yuxarı çək. Yubqanı yuxarı çək, mənə balam. Qarnı, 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 bax. Vaaav! Bax, içinə bax. Vaaav! Nədir? Çox sağ ol, çox sağ ol. Buna. Buna. Hara gedirsən, Tori? Tori. Tori. Mənim balam. Haa. Hədiyələri ora qoyuruq. Apar qoy yerinə hədiyələri mənim balam. Görməmişdir. Arı. Ondan yaşları uyğun gəlir axı yəqin ki. Yox. Amma biraz böyükdür. Elif yaxşı yol. Elif hamıya uşaq kimi baxır. Sən böyük kimi. Hamını yola verir. Bunu fotosesiyada bir sən neynir də əməlli başdı. Ora bax, bura bax. Bax, pom, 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 pom. Hə. Torinindir, Torinin. Tori. Buna bax.
Ya, Gucci. Oturursan burada. Gel otur. Otur. O da otursun. O biz de böyle de. Ben üreyi açıp kızım. Deli oldu. Deli oldu. Baby gördü. Dişlerine bak. Versin sıkar ha. Baby nece yatır? Tony. Ne istiyor benim balam? Ne istiyor? Kanat bak sen. Gel bakalım. Aç. Gel. Gel bana. Aç kimindi? Görmemiş diye baksan. Aydın'a bu da bizimkine bunlandı. İkimizinki neydi? Ben de almışım. Ben de almışım. Bir söz diyeyim. 7 plus'tu. Dedim ana bala bir yerde işleyersin. Ben de olmuşum. Hediye. Bu qəşəng hediye. Çox mən bacım qızlarına da almışdım. Çox xoşum gəldi. Bir dənə aç. Tamam. Bəh. Bu olacaq bizim Mərdəkan məşğuliyyətimiz. Sən də aç. Qürçünü aç. Xalaya göstər. Bunlardan bir lok hediye. İndi sən bunu al. Açım. Bax. Sən də aç. Sən də aç. Mən belə şey eləməmişəm. Nə verim sənə? Ət verim. Ya. Baby necə eləyir? Baby necə eləyir? Baby eləmə. Düyü. Ya. Düyü. Denən düyü. Düyü. Tatlı da. Bəhbə elə. Kimdir? Alo? Kimdir? Ata. Salam atası. Tanıdı səni. Tanıdı. Hardan bildin? Tori. Alo. Necə oynayırsan? Necə oynayırsan? Baxım. Gid orada hop hop elə baxım. Necə hop hop eləyirsən? Vav. Hop hop elə. Wow. Ya. Как клёво. Я. Это я гёрнени. Кефтеди. Gözlər necə yatır? Dil ki, mənim gücümə ver. Gücümə ver. Layla ilə? Lay, baby. Nə işləyirsən? Sən gücünə işləyirsən? Ya, nəyini etsin babyni? Nəyini etsin belə? Mən gömüyürü deyəcək. Tori, Alp haradadır? Alp haradadır? Alp neynəmişdi sənə? Aba. Yazıq Alp. Üstündən nə qədər keçibi? Alp hara aba eləmişdi. Salam. Nə qəşəngdir. Ni burdan çıxır. Bax, burada boş yer var. Bax. Dart. Kloku götür. Beni wow. Dırnağımı gördü. Dırnağımı gördü. Dəli oldu. Dil wow. Dırnağımı hələ wow eləyən olmamış. Qəşəngdir.
Hansı qəşəngdir? Mən torinini verməni, mən gündə gedim o üçün dırnaq eləyim, gəlir. O da özünkinə baxır, sənkinə baxır, dəli olub mənim bolamdır. Qəşəngdir? Dırnağıma baxmayın, sırqama baxmayın. Dövrəşim gözləsən. Görəndən elə görəm. Köpəli edəmin bazı. Kitab, ay bacı, bax, mən kitab yaddan çıxdı. Bu uşağı mən Hollywooda göndərməliyəm. Bu nə insi toxumalıdır Frankfurtda? Premoy Hollywooda gedməlidir. That way. Sen de Almanca danışmaya bağlan, bu boşa düşmesin. La la la. Wow. Ne var orada? Pulümetot koyulur. Teleskop. Aha. Ne görsen? Bunun kitap böyle meydancı.
gəl. Qalxın uşağı getdi. Gəl. Gəl gedək axtaraq görə haradadılar bunlar. Bunlar bu işinə bax. Otur yanında anaşım. Bu şəkilə baxın, sən et mədiş yoxdur. Otur yanında, ay sağıl. Mədiş, səsim də batıb, ay Allah. Ayşel, basmışam şu düyməni, prosto saxla günanda video çək gedir. Mədiş gör. Niyə marajını yoxdur? Mədiş. Nə balıq, otursam mı? O da kəndirə bilsəydiniz, yapmaq sən üçün cəldi. Gəl, sən üçün cəldəcəm, gəl bura. Gel. Hoppa. Kimdi bu? Can. Hoppa. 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 Hopp